Salam, hər vaxtınız xeyir olsun əziz dostlar, dəyəri tarix sevənlər. Yeni bir video ilə yenə qarşınızdayıq. Ümumi tarixdən 3-cü bəndənin C variantının izahını verəcəm. Və videomuza keçməmişdən öncə kanala abunə olmağı, bildirişləri açıq qoymağı və bəyəni düyməsini basmağı unutmayın. 1-ci sualımız. Sarsarklar üsyanının baş verdiyi ölkənin ərazisini xəritədə müəyyən edin. Sarsarətqlar üsyanı eramızın 184-cü ilində Çində baş vermişdi və bir rəqəm ilə peydolan ərazi 100 ərazisi hesab olunur. Və onu da deyim ki, Sarsarətqlar üsyanı ölkədə Xan sülaləsinin devrilməsi ilə başa çatmışdı. Yəni düzdürmü məğlub oldu, amma nəticəsiz də qalmadı və nəticədə Xan sülaləsi Çində devrildi. 2-ci sual: Xronoloji ardıcıllığı müəyyən edim. Kimərskit sağ paçaxlanla yaranması, sarsarqlar rusyanın baş verməsi və böyük çin səddinin tikilməyə başlaması. Kimərskit sağ paçaxla 7-ci əsrdə yarandı, Eradan əvvəl. Daha sonra böyük çin səddinin tikilməyə başlaması Eradan və 214, yəni 3-cü əsrdə. Və sarsarqlar rusyanın baş verməsi bizim Eranın 184-cü il, yəni 2-ci əsrdə. 1, 3 və 2. 3 oxşar və fərqli xüsusiyyətləri Elvervend diaqramında rəqəmlərlə qeyd edin. Kimərskit səpətçəliyi və skit dövləti. Eradən əvvəl 7-ci əsrdə yaranmışdı Kimərskit səpətçəliyi. Qot tayfaların hücumu nəticəsində süqut etmişdi skit dövləti. Eradəmə 6-cı əsrin əvvəllərində Media tərəfindən süquta uğradılmışdı Kimərskit səpətçəliyi və türk mənşəli tayfalar tərəfindən yaradılmışdı. Oxşar cəhətdə hər iki dövlət üçün. 4. Mətni tamamlayın. Böyük Hun dövləti mərkəzət idə yaranmış ilk türk dövləti idi. Qahit Hun dövləti Eradan əvvəl 220-ci ildə 21 tayfanın birləşməsindən yaranmışdı. Bu tayfa ittifaqına Teman tanlı başçılıq etmişdi. O güclü ordu yaradıb Çinə hücum etmişdi. 5. sxemi tamamlayın. Selevkilər dövləti parçalandı və onun parçalanması nəticəsində Parfiya və Yunan bakteriya dövlətləri yarandı. 6. Uyğunluğu oxlarla göstərin. Vuruşan padşahlıq dövrü. Vuruşan padşahlıq dövrü Çində baş vermişdi və bu dövrdə müstəqil dövlətlər müstəqil dövlətlər mövcud olmuşdu. Sülsaləsin hakimiyyət dövrü, Sülsaləsi hakimiyyət dövründə də deməli Börcin səddi tikilməyə başladı və inzibati islahat keçirildi. Xan sülaləsinin hakimiyyət dövrü isə Qırmızı Qaçlar Rusiya'nı baş verdi və 3-cü əsrin əvvəllərində devr edildi. 7. sxemi tamamlayın. Qədim Hindistanda insanlar kastalara bölünürdü. 1-ci kastda Brahmanlar kastasıdır. 2-ci hərbçilər, yəni döyüşçülər. 3-cü sənətçilər, tacirlər və əkinçilər, 4-cü isə nökörlər kastası olan şudur. 8. Qədim Hindistan mədəniyyətinə aid xüsusiyyətləri müəyyənləşdirib müvafiq kanallara qeyd etdim. Sıfır rəqəminin tətbiqi Hindistana aiddir. Kompasın ixtirası kompas çində ixtira olunmuşdur. Daşdan yönülmüş darvaza Hindistandadır. Əndəlik təqviminin yaradılması Çinə aiddir. Şahmat oyununun yaradılması isə Hindistan. Deməli 1, 3 və 5. 9. sxemi tamamlayın. Maurya sülaləsinin nümayəndəsi idi. Eradan və 3-cü əsrin 2-ci yarısında Hindistanı idarə etmişdi və Hindistanı vahid dövlətdə birləşdirmişdi. Söhbət Aşokadan gedir. 10. Uyğunluğu oxlarla göstərin. Teoman Tanhu. Eradan və 3-cü əsrdə 21 tayfanı birləşdirdi. Parfiya hökmdarı 2-ci Mitridat Şahlar şahı belə titulları qəbul etmişdi. Qin Şi Huang indibati islahat keçirərək ölkəni 36 vilayətə bölmüşdü. 11. Qədim Hunların əsas məşğuliyyəti ovçuluq və köçər maldarılıq olmuşdur. 12. Hansı hökmdarın dövründə Hunlar güclü süvari qoşun yaratmışdılar? Mete'nin dövründə olmuşdur. 13. Qədim Hindistanda insanlar hansı kastalara bölünürdü? Brahmanlar kastası, döyüşçülər, əkinçilər və şudra. C variantı. 14. Çində baş vermiş sar sarqlar üsyanının nəticəsi Çin dövləti zəiflədi və Xan sülaləsi devrildi. A variantı. 15. İlk Çin imperatoru Sin Şuxuan olmuşdur. 16. Uyğunluq pozulmuşdur. Kağızın ixtirası qədim Çin doğrudur. İlk alfabanın yaradılması Fenikiya doğrudur. Şahmatın vətəni qədim Hindistan doğrudur. Məxi yazının yaradılması qədim Misir. Məxi yazı Erdem və 3-cü minilikdə Şumerdə yaradılmışdır. 17. Qədim çində ipək parça üzərində yazılırdı imperatorun əmrləri cavab D variantı. 18. Eradanlarda 3-cü əsrdə baş vermiş hadisələr. Ashokanın Hindistanı vahid dövlətdə birləşdirməsi. 3-cü əsrdə baş vermişdir. Parfa dövlətinin süqutu. A.D. Parfa dövlətinin süqutu 224-cü ildə, yəni bizim eramız 3-cü əsrdə baş vermişdir. Vərqin səddin tikilməsinin başlanması. Eradən 214-cü ildə. Doğrudur. Səmper açıqlanın bütün Çini birləşdirməsi Erdanvär 220-21-ci ildə. Bu da Erdanvär 3-cü əsra aiddir. Çinlərın Hunlar üzərinə hücumu aidd deyil. Deməli düzgün cavab 1, 3 və 5. 19. Xronoloji artıcılığını müəyyən edin. Mərkəzi Asiya Əhmənlər dövlətin hücumla məruz qalması Makedoniya İskəndərin şərqə yörüşü, Kimersiç sağpaçaxlıqının yaranması və böyük Çin səddinin tikintisinin başlanması. Deməli, birinci 3-ü götürürük. Kimersiç sağpaçaxlıqının yaranması, daha sonra Mərkəzi Asiya hökmənlər dövlətinin hücumuna məruz qalması, sonra Makedoniya İskəndərin şərqə yörüşü və sonuncu böyük Çin səddinin tikilməyə başlaması. 20. Uyğunluğu müəyyən edin. Qədim Çin və Qədim Misir. Mix yazının növündən istifadə edilməsi ə bunların deməli hər ikisində hieroglif yazından istifadə olunmuşdur. Deməli, Aitdir. Onluq hesablama sisteminin yaradılması Misirə aiddir. Zikurat tipli məbədlərin tikilməsi Şumerə aiddir. İlk pompasın yaradılması Çində baş vermişdi. Şahmat oyununun yaranması isə Hindistana aiddir. Deməli, onluq hesablama sistemi Misir və ilk pompasın yaradılması Çin